Şənlik evində övladının toyunu qeyd edən ailə, axşamüstü yaşadıqları ünvana gələndə evlərinin qarət olunduğunu görüblər. Əslən, bu xəbər indinin xəbəri deyil, 2 il əvvəl təxminən xatırlayırsınızsa, təqdim etmişdik, Şəmkirdə baş vermişdi bu uğurluq faktı, amma həmin faktın üstü indi açılıb. Bu barədə əməkdaşımız Natiq Hüseynin hazırladığı video materialda təfərrüatlar var, izləyək. Şəmkir rayon polis şöbəsi əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində oğurluqda şübhəli bilinən, əvvəllər xuliqanlıq və oğurluq maddəsi ilə məhkumun həyatı yaşayan rayon sakini Anlar Məmməzadə saxlanılıb. Həmin şəxs 2018-ci il noyabrın 24-də rayon ərazisində evlərdən birindən külli miqdarda qızıl zinət əşyalarını, nəqd pulu və digər qiymətli əşyaları oğurlamaqda şübhəli bilinir. Şəmkir rayon polis şöbəsinin əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində 24 noyabr 2018-ci il tarixdə Şəmkir şəhər sakini Həsənov Sakit Sabiroğlunun yaşadığı evə daxil olaraq evdən 5000 manat dəyərində müxtəlif çeşitli qızıl zinət əşyalarının, bir ədəd televizor qurğusunu və bir ədəd oyun aparatını oğurlayan şəxsin Şəmkir şəhər sakini əvvəllər Cinayət Məcəlləsinin müxtəlif maddələri ilə məhkum olunmuş Məmmədzadə Anar Misiroğlu olması müəyyən edilmişdir. Saxlanılan Anar Məmmədzadə oğurluq əməlini etiraf edib. O, izi itirmək üçün evdə quraşdırılan kameraların yaddaş qurğusunu da oğurlamağa cəhd etdiyini, ancaq yaddaş qurğusu əvəzinə onun aparatını götürdüyünü bildirib. Qızı zəhət əşyalarını götürdüm, bir də pul götürdüm. Birinci mərtəbələrimdə aparatura var idi. Elə bildim, kameranın aparatı da ona görə götürdüm. Onu da qırdım, attım. Qızı zəhət əşyalarını sattım. Bir qismini borcumu verdim, bir qismini də xaçladım. Peşmansız mı mən? Əlbəttə peşmanam. Həm peşmanam, həm xəcalətəm. Üzr istəyirəm. Mən sakit bağışlasın. Zərər çəkənlə qohumluq əlaqəsi olduğunu deyən Anar Məmmədzadə əməlinə görə peşman olduğunu gizlətməyib. Saxlanılan şəxs barəsində cinayət məcəlləsinin müvafiq maddəsi ilə iş başlanılıb. İstintaqın yekununda Məmmədzadənin əməlinə hüquqi qiymət veriləcək. Azad Rəfi, Natiq Hüseyn, Seymur Əlizadə, Şəmkir.